Salamu aleikum. Nə var, nə yox, nə tərsiniz? Hə. Deməli belə. Deyir bir günlərimə bir çənddə bir namaz qılan var imiş. Bir yerdən eşidir ki, bəs deyirlər ki, 40 gün diyanmadan, günah eləmədən, 40 gün günah eləmədən namaz kim namaz qılsa, 40-ci gün Allah Taala şeytanı işə bankaya salıb verir ona. Bu namaz qılan bunu eşidir, şələ-şələsin yığır, çıxır dağa. Gedir 40 gün başlayıb ibadətlə məşğul olmağa. 40 gün tamam olur, görür ki, həqiqətən də şüşə bankada şeytanı verdilər buna. Köçürür gəlir evə. Bir müddət onu evində saxlayır. Bir müddətdən sonra bu kişi Haca gedəsi olur. Gedir Haca, hazırlanır, şələküləsini yığır, yola düşəndə, düşəndə bu şüşədəki, bu bankanın içindəki şeytanı arvadə bətbərt tapşır, anbarvadə demir içindəki nədir? Bətbərt amanət edir şii, bəs banka yaxın durma, banka əlini vurma, birdən onun ağzını açarsan amandır. O qədər avoda təxşir, avoda nəysə çox maraqlı qalır ki, bunun içindəki nədir belə. Kiçinin yola salandan sonra gəlir yaxınlaşır banka. Bankaya yaxınlaşır, qulağını dirir bankaya, görür ki, bankada bir ingilc səs gəlir. Görürəm bax, bankanın içində heç nə yoxdur. Bankanın ağzını açır açan kimi şeytan çıxır bankanın içindən, şaqıldayıb gülür. Deyir, gördün, 40 kişən, kişinin 40 illik ibadətini Hətar elədim. Məni bu banka hesabına salmaq üçün 40 il sənin yoldaşın ibadət eləyib. Arvad deyir ki, yalan danışma. Sən bu bankanın içindən çıxmamısan. Sən bura yerləşə bilməzsən. Deyir, nə tə görmədimmi? Sən bankanın ağzına çatdı, mən burdan çıxdım. Deyir, yox, sən ora yerləşə bilməzsən. Sən yalandırsan. Deyir axı mən burdan çıxdım. Deyir, sən ora yerəsən rə... bu öydə şey, nə tə ora yerləşsə. Arvad deyir, şeytan deyir. Arvad deyir, şeytan deyir. Şeytan əsəbləşir, deyir, yaxşı. Bax mən gedib bankanın içindən çıxacağam. Gör bura yerləşirəm yox. Deyir bax indi girib bankanın içinə çıxaq görə indi mən bura yerləşirəm ya yox. Bu bura şeytan bura girən kimi arvad cəlb bankanın ağzını bağlayır. Deyir gördünmü deyir. Mənim kimin 40 ilə elədiyi işi mən 5 dəqiqə edirəm. Görür şeytan təzən yenə də ingilti çəkib ağlayır. Şeytana deyir ki arvad nə oldu? Niyə ağlayırsan ki? Deyir heç. Allahə arz edirəm ki ya Rəbbim, arvadı yaratmışdınsa dammənə <laughs> lazım idi. <edim." gülüyor>